Artık Yevlax rayonunun Bünyadabad kəndinin sakinleri kışın soyuğundan korkmayacaklar. Çünkü kent ehlinin uzun illerde çektiği hasrete son koyulub ve araziye təbii qaz verilib. 20 illik fasilədən sonra nihayet ki Bünyadabad kəndinə təbii qazın verilməsi təmin edilib. Təbii qazın verilməsi ilə əlaqədar keçirilən tədbirdə Yevlax rayon icra hakimiyyətinin başçısı, Azərqaz İstehsalat Birliyinin məsul əməkdaşları və kənd cəmaatı iştirak edib. Çıxış edən tədbir iştirakçıları göstərilən diqqət və qayğıya görə ölkə rəhbərliyinə minnətdarlıq ediblər. Bundan başqa tədbirdə təbii qazın çəkilməsində əməyi olan işçilərə hədiyyələr təqdim olunub. Yevlax şəhər qaz istismar sahəsinin rəisi Namiq Tarverdiyevin sözlərinə görə əraziyə qaz xəttinin çəkilişi işinə 2011-ci ildən başlanılıb. Politilin qaz kəmərləri vasitəsilə fərdi regulatorlar qoyulmaqla 103 abonentə bugün qazın, mavi qazın verildi. Bünyadabad kəndinin qazlaşmasında 3500 metr 110'luq politilen boru daşıyıcı xətt çəkilmişdi və ondan əlavə 6300 metrdən də çox 63'lük, 32'lik və digər diametrli qaz kəmərlərindən istifadə olunmuşdu. Kənd sakinləri isə deyirlər ki, sonuncu dəfə mavi yanacağı 20 il öncə görüblər. Uzun illərdir soyuq qış günlərində canlarını üşütmə düşən sakinlər hazırda bu adımı reallaşmasından məmnundular. Allah prezidentimizi Azərbaycan xalqının üstünə nəyisə eləməsin. Allah ona kömək olsun. Həməşə biz ona razıyıq. Bizim Azərbaycanda olan dolanışıq heç bir yanı yoxdur. Allah ona kömək olsun. Çox zulüm çəkirdik. İndi çox sevindik. Ömrünüz uzun olsun. Bunu çəkən canı sağ olsun. Axşamdan yandırırıq. Çox qəşəkdir. Belə ləzzəti var. Çox gözəldir. Sağ olun. Minnətdarıq hamısına. Çox sağ olsunlar. Bugündən canımız isti olacaq. Çox sağ olun. Bünyadabad əhli daha bir problemini arxada qoydu. Rayon rəsmiləri deyir ki, istilik təminatı olmayan digər kəndlərə də yaxın zamanlarda bu sevincdən pay düşəcək. Elnarə Nərimanqızı, Faiq Yusifoğlu, LTV, Yevlax.